Xırdalanında 7 saylı məktəbə yaxın, belə deyək də 5 dəqiqəlik məsafədə, əsas yoldan da bir 150 metr məsafədə belə bir kürsülü, 3 otaqlı şəxsi tikili həyət evimiz çıxıb satışa, hörmətli izləyicilər. Gəlin baxın, yəni qiymətində də endirim olub. Qabaqçı öncəki elanlarda görərsiniz bəlkə də 60 min manata satışa çıxmışdı bu həyət evimiz. Bugünkü gün 57 min manata endirim olub. Yəni 3 min manat endirim olub. Koridor hissəsini gördünüz, sanitar qovşağını gördünüz. Tam təmirlidir, əşyaların çox hissəsi də qalacaq. Bu bir yataq otağıdır, bu bir yataq otağıdır. Keçək, bu da qonaq otağıdır, hörmətli izləyicilər və xolu gördünüz çox genişdir. O xol hissəsində divan olan yeri, orana da balaca bir detski də eləyə bilərsiniz gələcəkdə. Bax, otaqları da genişdir, 80 kvadrata yaxındır. Gəlin baxın, mətbəx mebeli də qalacaq təbii ki, yəni ki görürsüz otaqların hamısı da işıqlıdır. Küçəsi də enlidir, balaca bir həyəti də var idi, həyətini də gördünüz. Gəlin baxın, bu da digər yataq otağıdır. Əlaqə nömrəsi profildədir. Qiyməti də 57 min manatdır. Hələm gəlin, baxın, real alıcıya yerində hələm endirim də nəzərdə tutulubdur. Qiymətə baxmayın, gəlin evə baxın. Kim alsa Allah xeyrin versin, hər kəsin evi olsun.